Salam əziz şagirdlər və izləyicilər. Bugün mən sizə 4-cü sinif ingilis dili kiçik summativi izah edəcəyəm. Birinci kiçik summativdir bu. What is the first day of school? Məktəbin birinci günü hansıdır? A. 15th of September. 15 sentyabr. B. 1st of September. Sentyabr 1-i. C. 31 of September, sentyabrın 31-i. Əlbəttə ki, burada A bəndidir. 15th of September. 2. There are many books on the table. Orada stolun üstündə çoxlu kitablar var. Bəndlərə baxaq. A are, B is, C were. Burada baxaq diqqətlə, kitablar cəmdədir. Sonunda isə görürsünüz uşaqlar. Ona görə də burada are olacaq. There are many books on the table. A bəndi. 3. Choose the right variant. There is A. There is many students in the class. Sinifdə çoxlu şagirdlər var. Burada şagirdlər sözü ilə students cəmdədir, is təkdədir, uyğun gəlmir. Bu düzgün cümlə deyil. B variantına baxaq. There are a student in the class. Burada there are cəmdədir, a student təkdədir. Bu da uyğun gəlmir. C bəndinə baxaq. There are many students in the class. Burada students da cəmdədir. There are da to be fəli də cəmdə olduğuna görə düzgün variant C bəndidir. 4. Make a sentence. Diqqətlə baxırıq. Birinci A bəndinə baxaq. 1, 5, 6. Əvvəldəki sözlərə əvvəl baxaq. Axıra hələ çatmamış. Birinci D başlayır burada. İkinci 5. Go başlayır. D. Go. Heç bir uyğunluğu yoxdur bunların. Go failed the article-dır. A bəndi düzgün deyil. B bəndinə baxırıq. 2, 5. 2 I başlayır. B, 5 go. I go. 6. Burada 2. I go to forest. 8. Picnic. Burada article işlətmədi. D article-ın bu bəndə doğru deyil. C bəndinə baxırıq. C bəndində ardıcılıq doğrudur. 2-dən başlayırıq. I. Often go. Rəqəmlərə diqqətlə baxın uşaqlar. 2, 4, 5, 6. I often go. Demək burada 5. I often go to the forest for picnic. Mən həmişə və yaxud da tez-tez piknik üçün meşəyə gedirəm. C bəndi doğrudur. 5. What can we do at the picnic? What can we do at the picnic? Biz piknikdə nə edə bilirik? A. We can play games, eat cheese, breed chicken and swim in the river. Biz oyun oynaya bilirik, pendir, çörək yeyirik, toyuq yeyirik və çayda üzürük. B bəndə we can read a book. Biz kitab oxuya bilirik. Write a composition. İmla yazırıq, mətin yazırıq. And prepare our school. Və öz dərslərimizi hazırlayırıq. B bəndə doğru deyil. C bəndə we can help our friends to solve their problems. Biz öz dostlarımıza öz problemlərini həll etməyə kömək edə bilirik. C bəndə də doğru deyil. Burada ən doğru variant A bəndidir. We can play games, eat cheese, breed chicken and swim in the river. Çünki piknikə getdikdə orada yalnız dincəlməklə məşğul olurlar əsasən. 6. Which words can we use in present simple tense? Biz indiki zamanda hansı sözləri işlədə bilirik? A bəndi often, always, now, every day, yesterday. Often, tez-tez. Always, həmişə. Now, indi. Every day, hər gün. Yesterday, dünən. Bu artıq dünənə aiddir. Demək, A bəndi doğru deyil. B, usually, adətən, after school.
Məktəbdən sonra everyday, hər gün, always, həmişə, often, tez-tez. C bəndinə baxaq. After school, məktəbdən sonra last day, keçən gün, now, indi, always, həmişə. Usually, adətən. Last day, burada keçən gün olduğuna görə bu da indiki zamanda bu bənddə işlənə bilməz. Demək, ən doğru variant B bəndidir. Burada əsasən zamana diqqət edirik. Hansı sözlər, söz birləşmələri indiki zamanda işlənə bilir? Burada gördüyünüz kimi B bəndindəki sözlərin hər biri indiki zamanda işlənə bilir. Amma digər bəndlərdə həm keçmişdən, həm indidən sözlər qatıldığına görə digər bəndlər doğru deyil. 7. We have got a summer house. Demək, bizim yay evimiz var. Bu yay evimiz var cümləsinin hələ ardı var. Ona görə də cümlədə boşluqları yerinə qoya biləcəyimiz söz birləşməsini tapaq. A. Caspian Sea. Xəzər dənizi. At a picnic. Piknikdə. C bəndi in Novxanı. Novxanıda. Burada ən uyğun variant C bəndidir. We have got a summer house in Novxanı. Bizim Novxanıda yay evimiz, yəni burada bağ evimiz var. 8. My little sister and me in the sea. Bəndlərə baxaq. Mənim kiçik bacım Nərgiz dənizdə. Yaxa görək dənizdə nə etmək olar? A. Lies. Yalan danışır. B. Swims. Üzür. C. Drink tea. Çay içir. D. Builds a sand house. Qumdan ev tikir. Burada B bənd uyğun gəlir. Swims. My little sister Nermin swims the sea. Mənim balaca bacım Nermin dənizdə üzür. 9. Who has got a house in the village? Kimin kənddə evi var? A bəndi Urvi uncle, B bəndi Habil cousin, Urvi uncle Ulvinin əmisi, Habilin əmisi oğlu, C bəndi little brother, kiçik qardaşın, D bəndi little sister, kiçik bacının. İndi burada bəndlərdə siz keçdiyiniz mətnə uyğun, o mətnlərdə verilənə uyğun bunu tapıb yazmalısınız ki, bunlardan hansında, yəni hansının kənddə evi var. Və ya da nümunə üçün mən sizə birini vereyim, bu nümunədən istifadə edərsiniz. Əgər yazsanız ki, little brother, mənim kiçik qardaşım, little sister, yazacaqsınız. My little brother has got a house in the village. Və yaxud da my little sister has got a house in the village. Və yaxud da belə yazacaqsın. Uri uncle has got a house in the village. Who, yəni sual sözünü götürüb yerinə mübtədanı və yaxud da əvəzliyi yazırsınız. Habil cousin has got a house in the village. Bax, bunlardan birini qoyub yaza bilərsiniz. Amma burada bir qaydanı sizə bildirim ki, burada Ulvi uncle yazılıb. Ulvi's uncle, Ulvi'nin əmisi dayısı olmalıdır. Sonunda S yazılmalıdır. Habil's cousin, Habil'in kuzeni olmalıdır. Bu variantlar düz deyil. Ona görə bu variantlar istifadə etməyin. Little brother və yaxud da little sister olmalıdır. Onu da qarşısına my artıracaqsınız. My little brother və yaxud da my little sister. You can see in the yard too. It is very big. Siz demək həyətdə görə bilərsiniz. Həmçinin o çox böyükdür. Nəyə görə bilərsiniz həyətdə? İndi baxaq. A bəndi horse, at. B, two cows, iki inək. C, a dog.
it demand three sheep, üç koyun. Orada it is very big dediğine göre bir yani bir canlıdan, bir heyvandan söhbət gedir həyətdə görülən. Demək, two cows, mi bəndi ilə di bəndi uyğun gəlməyəcək. Burada iki inək və üç qoyundan söhbət gedir. Biz isə tək heyvan axtarırıq. Çünki it is the orada yazılan. A horse, a dog. Dog, it o qədər böyük deyil. Orada şəkildə gördüyü kimi. Amma horse, at həm də itdən böyük olduğuna görə burada horse gedəcək. Ey bəndi. You can see horse in the yard. Siz həyətdə at görə bilərsiniz. It is very big. O çox böyükdür. Sağ olun Allah amanında.